Gəncə polisinin keçirdiyi əməliyyat nəticəsində şəhərin Cavadxan qəsəbəsində ümumilikdə 5 evdən oğurluq etməkdə şübhəli bilinən Goranboy sakini Arzu Məmmədov saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, Məmmədov sonuncu dəfə qəsəbə sakini Anar Əliyevin evinə daxil olaraq müxtəlif əşyaları oğurlayıb, sonra cinayət izlərini itirmək üçün evi yandırıb. Ev yanarken bütün izler de yanmıştı. İzler yandığı için de elbette bilirik ki cinayetin üstü açılması çok çetinlikle olacak. Araştırmalar zamanı o da məlum olub ki, Arzu Məmmədov öz evinin pəncərlərini sındıraraq, güya evindən oğurluq olması barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə yanlış məlumat verib. Davam etdirilən istintak əməliyyat tədbirləri nəticəsində saxlanılan şəxsin 6 oxşar cinayət hadisəsi törətdiyi məlum olub. O bütün mənzilləri eyni üsulla əvvəlcə qarət edib, daha sonra isə yandırıb. Keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində müxtəlif vaxtlarda 6 nəfər Gəncə şəhər sakininə məxsus fərdi yaşayış evlərinə qeyri-qanuni yolla daxil olaraq oradan müxtəlif məişət əşyalarını oğurlayan, daha sonra cinayət izlərini itirmək üçün həmin fərdi yaşayış evlərini yandırmaqla vətəndaşlara küllü miqdarda ziyan vurmaqda şübhəli bilinən Arzu Məmmədov maddi sübutlarla birlikdə saxlanılıb. Saxlanılan şəxsin ətrafında zəruri istintak tədbirləri davam etdirilir. Faktla bağlı Gəncə Şəhər Baş Polis İdarəsinin İstintak və Təhqiqat İdarəsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Saxlanılan şəxs spirtli içki aludiyyatçısı olduğunu və hadisələrdə sərxoş halda törətdiyini deyib. Başım pozuldu, sakinlərin, ətrafdaşı öz qonşu sakinlərinin, qəsəbə sakinlərinin öylərinə girdim. Onun da əşyalar götürdüm, yəni televizor. Bilinən televizor, bilinən qaz peçi, bilinən qavqaşıq, yoran düşəyüzü, bəzi xırdapara şeylər. Sonra da evləri yandırdım ki, biz içsin. O da əməlimdən peşmanam. Sadə olaraq, böyüyələrlə də, sakinlərlə üzr istəyirəm. Hazırda istintak davam edir. Arzu Məmmədovun digər oxşar cinayətlər törədib törətmədiyi araşdırılır.